Hörmətli izləyicilərimiz, sizlərə gecələrin sakitliyin pozan, ayda 1000-2000 manat gəlir gətirən 2 mərtəbədən 4 sot torpağın içində tikilmiş Sakit Məkan adlı hazır biznesi təqdim edirəm. Dəyərli izləyicilərimiz, baxın bura birinci mərtəbədir, banket zalıdır, 150-200 nəfərlik banket zalıdır. Burada hər bir tədbiri keçirtməyə şərait var. İstər xeyirşər evi kimi də istifadə eləmiyorlar. Kim necə istəyir. Amma hal-hazırda bura banket zalı kimi nəzərdə tutulub. Stolu, içində mətbəxi. Və bir də qeyd edeyim ki, bütün kommunalları qaydasındadır. Hörmətli izləyicilərimiz, bu gördüyünüz hazır biznes, bu gördüyünüz kafe, restoran binədə yerləşir. Kardon zavodun tam yaxınlığında, beton yolun, sokarın tam yaxınlığında, heç bir probkası falan olmayan, rahat şəkildə qonaqların gəlib istirahət eləyə biləcəyi bir yer satılır dəyərli izləyicilər. Sənədi sübutu hamısı qaydasındadır. İndi ikinci mərtəbə ilə sizi tanış edirəm. Təmiri ideal vəziyyətdədir. Baxın, üz görünüşü kabançik daşlarla bəzədilib. Hətta obyektin həyətində də, məsəl üçün, baxın, yay aylarında da istifadəyə tam yararlıdır. Bir daha qeyd edirəm. Tam rahat şəkildə əlinizi ağdan qarıya vurmursunuz. Pulunuzu verirsiniz, gəlirsiniz. Stolu, aparaturası hamısı qaydasındadır. Hətta bugünkü gün professional işçi heyəti də var. Baxın, burada da gördüyünüz kimi zalda da oturmağa yer var. Kabinetləri də mən 3 dənə kabinet burada gördüm. 2 dənə də içəridə olmalıdır. 5 dənə kabineti var. Zalın baş hissəsində barı. Hamısı qaydasındadır hörmətli izləyicilərimiz. Binədə yerləşir. Qiyməti 350 min manata təklif olunur. Ayda da 1000-2000 bəlkə də daha çox gəliri var. İndi onu ev sahibi ilə sizi görüşdürərəm. Özünüz danışarsınız qiymət haqqında. Hal-hazırda baxın, kabinetləri sizə çəkib təqdim eləyirəm. Və burada mətbəxidir. Çox geniş, hamısı qaydasında, kommunalları qaydasında, hətta manqalnisinə qədər qaydasındadır. Zalın baş hissəsində hörmətli izləyicilərimiz hamam sanuzeli və müdir otağı. Bax qardaş, kim alacaqsa, sən alacaqsansa, burada oturacaqsan. Haqq hesabı burada eləyəcəksən. Allah xeyri versin, zəng eləyin ev sahibinin, daha doğrusu obyekt sahibinin nömrəsini verin.